Salam dəyərli müştərilərimiz. Kupçalı tam təmirli 4 otaqlı. Gördüyünüz kimi evimizin həyət yanı sahəsi çox gözəl dizayn olunub. Həqiqətən də ki, ürək açan evdir. Evimiz 2 sot yarım ərazidə inşa olunub. Belə bir həyət yanı sahəsi, jalüz qapısı, balaca əl qapısı, hər şey tam qaydasındadır. Tam daşına qədər düzülüb. Balaca bir bağ hissəsi ayrılıb burada. Sağ tərəfdən ara məsafəsi var. Həmçinin sağ tərəfdə sanitar qovşağı da var. Həyət yanı sahəyə məxsusdur. Evimiz 5 daş kürsülüdür, 5 deyil, 6 daşdır. Gözəl bir teras hissəsi də var. Keçid edək evimizin daxili ilə tanış olaq. Evimiz koridor sistemindən ibarətdir. İstipoldur. Koridordan başladıq çəkilişə. Koridorun özü də bir ayrı gözəllikdir. Sol tərəfdə evimizin geniş bir dənə qonaq otağıdır. Panorama pəncərə birbaşa baxır öz həyət yanı sahəsinə. TV stendi yığılıb. Üzr istəyirəm. Lüstrlar qoyulub. Aboy, gizli işıq falan hər şey əladır da, pərdəsinə qədər hazır vəziyyətdə. Keçid edək evimizin birinci yataq otağı ilə tanış olaq. Burada evimizin ikinci bir yataq otağıdır. Kombi xətləri çəkilib. Üçüncü bir yataq otağı, zal ilə birlikdə 4 otaq və sanitar qovşağımız aksesuarla hazır. Mətbəx mebeli ilə birlikdə terasa birbaşa çıxışı da var. Əla, gözəl. Buradan da terasa birbaşa çıxışdır. Qiymət 117 min manata. Qəsəbə binaya Saxfaz ərazisi, bağça yolunda, əsas yoldan, bağçadan, məktəbdən, asfaltdan 100-150 metr məsafədə Kupçalı. Real alıcı ilə danışıb razılaşmaq mümkündür. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.